Gəncədə son dövrlərdə gözəl bir ənənə yaranıb. Gəncəlilərin görüşünə gələn əfsanəvi Cavadxan Azərbaycan əskerni qarşıdakı qələbəyə uğurlayır və ona öz qılıncını verir. Mən Azərbaycan xancallarının və qılınçlarının düzəldilməsi ilə məşğul oluram. Ermanın böyük bir arzusudur ki, bu şərəfli Azərbaycan qılıncını Bəzövülmüş Qarabağımızda Şuşanın muzeyində öz əllərimlə asan. Bu qəhrəmanlıq kadrlarını müşahidə etdiyimiz möhtəşəm musiqi böyük bəstəkarımız Fikrat Əmirovun Azərbaycan Kapriciyasıdır. Amma çox az adama məlumdur ki, Fikrat Əmirovun atası, tanınmış tarzən və bəstəkar Məşhədi Cəmil Əmirov Azərbaycanda ilk ordu marşı sayılabilən bir qəhrəmanlıq nəğməsinin də müəllifidir. Mars 1918-ci ilin yayında Azərbaycanın xilası üçün Gəncəyə gəlmiş Nuri Paşanın komandanlığı altında bu bir paytaxtımız Bakını düşməndən azad etməyə yollanan Azərbaycanlı və Türkiyəli əskirlər qarşısında səslənmişdir. Marsın sözlərini isə 16 yaşlı Gəncəli bir yeniyetmə yazmışdır. Musiqisi böyük bəstəkarımız Fikrat Əmərovun atası, Gəncəli bəstəkar və tarzən Məşədi Cəmil Əmirova məxsus olan bu marşın qəribə bir yazılma tarixi var. 16 yaşlı Gəncəli bir yeniyetmə Salman Əhmədli Öz dayıları Şeyx Zamanlı qardaşlarının evində Nuru Paşaya özünün yazdığı və ona həsr etdiyi şeirini oxuyur. Bir qədər sonra Salman kimi onlarla istedadlı gənci müəllimi məşədi cəmi həmin şeiri qədim bir türk musiqi motivinə salır. Sovet dövründə sürgün və məhrumiyyətlərə məruz qalan ədəbiyyatçı Salman Əhmədli bu marşı öz övladlarına da öyrədibmiş.

Gəncəyə gələn türk qoşunlarının tərkibində 15-ci Çanaqqala diviziyası da var idi. 1915-ci ildə türk silahının şərəfini ucaltmış Çanaqqala döyüşü Azərbaycanlıların da ürəyində əbədi yer tapmışdı. Çanaqqala ordusu şahidlik yolu türk dastanlarının bökülməz qoludur. Allah on sənin özün onları qorus. İradədir Mars Azərbaycanlı və Türk gələ əskərləri qarşıdakı zəfərlərə, eləcə də hələ düşmən əlində olan böyük varlağımız Bakının azad olunmasına uğur layırdı. İstanbuldan gəldim, Gəncəyə doğru, vayb gavurlara anla bu zoru. Gəncədən Bakıya zəfərdir yol. İlerli ileri Nerpaşamlar o Nerpaşamlar o Nerpaşamlar o Toranın aslanı Nerpaşamlar o Hey Nerpaşam